Qarabağda antiterror tədbirləri zamanı şəhid olan daha 5 hərbçinin kimliyi müəyyənləşib və onların adları Müdafiə Nazirliyinin təqdim etdiyi siyahıya əlavə olunub. Əlbəttə ki, antiterror tədbirləri zamanı Azərbaycan 192 hərbçi şəhid vermişdi. Daha sonra bir yaralının da həyatını itirdiyi deyildi. İndi isə şəxsiyyəti müəyyənləşdirilməyən 5 nəfərin, 5 hərbçinin daha kimliyi müəyyən edilib və artıq siyahıya təqdim olunub. Allah rəhmət eləsin. Yerləri behişdir inşallah. Mən unikal bir əməliyyat həyata keçirildi. Dünyanın ən böyük və ən güclü dövlətləri ki, hansı ki bunlar son 200-300 ildir dünya xəritəsini, dünyanın xəritəsini müəyyənləşdirirlər və çox güclü ordu və digər hərbi strukturları var. Amma buna baxmayaraq Azərbaycan 2020-ci ildə 44 günlük müharibədə olduğu kimi bu antiterror tədbirlərində də, lokal antiterror tədbirində də nümunə olacaq hərbi əməliyyat həyata keçirtdi. Əslində mən bunu bir dəfə də sizin studiyadan demişəm. Təbii ki, biz bir nəfərin belə şəhid olmasını istəməzdik, heç birimiz istəməliyik. Amma mən qeyd etmək istəyirəm ki, əməliyyatın keçirildiyi ərazinin ərazi 3000 kvadrat kilometrdən artıq bir ərazidir. Birinci, yəni daha doğrusu 44 günlük müharibədə Azərbaycan ordusu keçmiş Hadrut rayonunun ərazisini işğaldan azad etmişdi, yəni Xocavənd rayonunun bir hissəsini və Şuşa şəhəri, Daşaltı kəndi, bir də şimal istiqamətindən Talış və Suqovşan yaşayış məntəqələri işğaldan azad olunmuşdu. Bu isə ümumilikdə 4,3 təxminən 4,5 min kvadrat kilometr ərazinin bir hissəsi idi. Yəni təxminən 20% idi, 25% idi. Amma qalan hissəsi separatçı ermənilərin nəzarətində idi. Sülhməramlılar da orada xidmət aparırlar. Bu çox unikal əməliyyat oldu. Bir gün ərzində bütün istiqamətlərdə Azərbaycan silahlı qüvvələri üstün mövqe qazanaraq terrorizmə, separatçılığa son qoydular. Daha doğrusu separatçılığa son qoydular. Onun nəticəsidir ki, Melkumyan bugün həbs olunur, saxlanılır. Ruben Vardanyan Bakıya gətirir. Həbsdədir. Yəni, artıq barəsində həbs qəti imkan tədbiri seçilib. Bunun nəticəsidir ki, dünya ermənilik ideoloji xətti artıq uçurumda olduğunu hiss edib. Yəni, təxminən belə deyək, 200 il ərzindəki 250 il ərzində dayanmadan göstərdikləri fəaliyyət, xərclənən pullar, vəsaitlər demək olar puç oldu.